Salam dostlar, necəsiniz? Mən Aysel Çümüşüldür. Bu gün sizinlə 5-ci sinif İngilis dili Unit 6 Lesson D bölməsini başa salacaq. Yəni səhifə 76. <coughs> Deməli başlayaq. Yəni dərsimizə. Ə birinci çalışmadan baxaq, başlayaq. What's going on? Some questions. Deməli burada deyir ki, Bir saniyəli dayandırram videonu, indi fasilə verəcəm. Deməli, bizə də qalmışdıq. Aha, başlayaq çalışmamıza. Deməli, birinci çalışmadan başlayaq. Askan as were the questions, deməli, burada ə, bu ölkələr adı verilib. United Kingdom, China, Thailand, Singapore, Bulgaria, Netherlands. Bu ölkələrin ə, ə, siz belə edəcəksiniz bu çalışmada, hamısına. Deməli, bu yəni məsələn United Kingdom-u Google-da yazacaqsınız, onun haqqında çıxacaq və ə, onun barədə, yəni dəftərinizə yazacaqsınız. Yəni bir sözlə müstəqil bir işdir. Bunu birinci çalışmanın evə verdim. Deməli, yazaq evə və İkinci çalışmaya bakar. Redibu the customs in different countries are they the same or different in your country? Choose the same or different. Deməli, burada şekiller verilib, altından cümleler verilib. Birinci cümlede, məsəlçün, don't jump the so quickly in the UK, e, yəni United Kingdom'da. Burada, e, uh, deməli, quick sözü, baxın bu söz, növbə deməkdir. Lakin belə deyim də cümlədə cümlədə, yəni cümlə belə olacaq. United <coughs> Kingdom-da deyir, Birləşmiş Krallıqda deməni olur. Hə, növbədən, növbədən atlamırlar. Yəni tutulmurlar növbədən. Bu indi bizim ölkəmizdə eynidirmi yoxsa müxtəlifdirmi? Biz də belə deyə bilərik ki, bu əlbəttə ki the same olacaq. Yəni ikisindən birisini seçirik. Bizdə eynidir. Yəni növbə həmişə gözlənilir bizdə. Yəni the same olacaq. 2. In the Netherlands people eat bread with a knife and a uh, fork. Deməli ki, Netherlands-da insanlar uh, çörək ilə çörəyi ilə knife bıçaq və çəngəl ilə yeyirlər çörəyi. Bu bizdə ə, olacaq different. Niyə? Çünki bizdə belə bir şey yoxdur. Bu sadəcə Niderlanddadır. Üsə baxaq. In China, it is impolite to eat, ə, eat all the food on your plate. Deməli burada deyir ki, Çində impolite sözü Polite sözü e, deməli nəzakətli deməkdir. Amma e, impolite, yəni belə deyim də, yəni e, nəzakətin əksi də belə bu mənada gedir. İndi düşünüb tapa bilməyəcəm. E, yəni nəzakətin əksi fəlmənasında e, gedir. Deməli, e, hədir ki, Çində e, boş qabındakı yeməyi ə belə deyim də ə, artıq saxlama olmaz. Bu nəzakətsizlikdir. Hə, nəzakətsizlik formasındadır. Yəni impolite o deməkdir. O polite nəzakətli deməkdir. Nəzakətsizlik sayılır. Ə, bu bizdə different olacaq. different 4 Don't touch people's heads in Thailand. Demə, burada touch sözü yeni sözdür, lüğətinizə yazın. Touch sözü toxunmaq deməkdir. Deyir ki, ə, Thailand-da ə, insanların başına toxunmurlar. Bu bizdə olacaq ə, different. Hmm, tam təşəkkür ala bilmədim. Amma olsun, different olacaq burada aha different 5 in singapore people can't chew gum deməli singaporeda deyir insanlar saqqız çeynə bilmirlər the fine for chewing chewing uh, gum is deməli 1000 manatdır yəni 1000 manat. Demə Singaporeda insanlar saqx çeynə bilmirlər. Burada chew gum sözü Bu söz saqx çeynəmək deməkdir. Onlar orada edə bilmirlər. Saqx çeynə bilmirlər. The fun deməli burada fun sözü əslində yaxşı mənalarında gedir. Yaxşı sözüdür. Amma ə, burada o mənada gedir ki, ə, yəni cərmə, cərmə mənasında. Yəni əgər eləsələr, 8 içsinə sələr, onda 1000 manat cəlmə olacaqlar. Bura bu bizdə different olacaq. Bizdə yəni belə bir şey yoxdur. Əslində bizim ə, ölkədə siqaret içirlər, nə bilim, başqa nəzakətsizliklər də edirlər. Amma yəni bizdə də cərimə olsa siqaret içmək çox əhəllə olar. Altın. İm Bulqariya People shake their heads to say yes and nod their heads to say no. Deməli burada ə, deyir ki, Bulqariyada insanlar elə bir baxın, bizdə hə diyəndə başımızı baxın belə edirik də. Bir də mən dairəyə baxın, mənim əlimdəki dairə var, narıncı rəngdə. Ona baxın. Biz hə diyəndə başımızı baxın belə edirik də, yuxarı aşağı belə edirik də, düzdür? Amma yox deyəndə isə belə belə eləyirik. Sağa solə eləyirik. İndi bunlarda Bulqariyada hədiyyəyəndə belə eləyir. Belə eləyir hər yerdə sağ ə, sağa solə eləyir. Amma yox deyəndə belə belə eləyir. Yəni yuxarı aşağı, xara aşağı. Belə. Am, yəni bizdəki əksisidir elə biz, bizdəkindən. Bu da olacaq, həmçinin different olacaq. Deməli, bir xəta baş verdi mən bir dənə. Deməli ə, bizdə olacaq different. Eləsə keçək səhifə 77-yə. 77-də nə deyir baxaq. 3. What's the holiness? Then listen and check your answers. Demə, mən bundan sonra belə bir şey fikirləşmək əslində, ə, yəni bu dinləmələr olur, dinlənmələri qoşa bilmirəm əslində mən, amma qoşa bilərəm. Qoşa bilərəm. Necə qoşa bilərəm? Ə, bu telefondan əslində qoşa bilərəm. Mən yəni, bu yerdən çıxıb, ə, yəni bildiyimdə şeyə gedib ordan Yəni qoşa bilərəm. Bir dənə neçənci trackdir. Deməli 46 fasilə verib mən ə, yəni ə, qoşub ondan sonra edəcəm. Səq qoyaxdıracam. Deməli 46-cı track açım. Aha. Track 46. 1. Jump the queue. 2. Shake your head. 3 chew gum 4 touch people's head 5 not your head Deməli qulağ astınız, indi isə ə, keçək ə, deməli tapşırığımıza. Deməli qulağ astınız, indi isə çalışmaya baxaq. Məhsə aha, bunları bir-biri ilə quraşdıracayıq. Jump sözünü E, quraşdanda olacaq da olacağız. E, q baxım mən fasilə verim e, yəni bir dəfəmlik sizə göstərəm deməli e, mən quraşdırdım bunları indi isə deyirəm deməli e, jump 1 deməli b 2 e, <coughs> bir saniyə 2 e, shake your head deməli olacaq shake your head. Yəni burada mən əslində E variantının arasında iki dənə var. C-yə də yaza bilərdi, lakin mən E-yə yazdım. Yəni siz hansını siz siz onu da yaza bilərsiniz. Bir saniyə. Aha, deməli 3 qam yəni D variantı ilə quraşdırdıq bunu. 5 4 touch. Touch sözü deməli touch people's heads olacaq, yəni insanların başına toxunmaq bu olacaq A variantdır. E, deməli 5 e, də e, note deməli note your head. Burada da C variantı olacaq. Deməli e, keçək 4-cü dərsə, 4-də nədir? 4-cü çarxma Uh, read the stories of different people and answer the questions then discuss your answer speech with a uh, uh, partner deməli burada mətnlər var biz də bu mətnləri oxuyub tərcümə eləyəcəyik sizinlə mənimlə birgə tərcümə etdikdən sonra da belə deyim də ə, bir saniyə ə, sizinlə həm tərcümə eləyəcəyik həm də belə eləyəcəyik də baxam bu belə bir çalışmadır sizə başa salım məsələn birinci bu mətnin mətni oxuyacaq, tərcümə eləyəcək, doğrudur yoxsa yanlışdır onu? Yəni wrong yoxsa ə, deməli right oludu onu, yəni düzgündümü? Yoxsa yanlışdımı? Buna baxacaq. Demə birinci ə, oxuyaq. Tom is from the USA. Demə Tom ştatdandır. Now he is Demə baxaq. Now he is on say Singapore. Deməli indi o Singapurdadır. Um he is chewing gum. O saqqız çeynəyir. It is it right or wrong? Deməli bu doğrudurmu yoxsa yanlışdımı? Hmm, biz də mətnində də demişdi ki Singapurda çeynəmək düzgün deyil. Baxın burdan görsənir. Singapurda insanlar çeynəmir. Bu olacaq wrong. Ə, əslində yazlasa bunun yeri yoxdu, amma çalışım balaca-balaca yazım, yəni bu olacaq wrong. wrong. Aha. 2-yə baxaq. Javid is in Bulgaria. Javid Bulqariyadandır. Knox, uh, deməli at the door and asks. Can I come in? The man in the room shakes his head. Ravi enters the room. It is it right or wrong? Deməli, Javid Bulgariyadadı. O deməli, qapını döyür və deyir, "Mən içəri girə bilərəm?" Kişi otaqda başını, e, be, yəni baxın, ə, be, yəni belə-belə eləyir. Baxın, belə-belə eləyir, yəni sağ-solə eləyir. Ə hə. So says deyilir. Javid enters the room. Javid, yəni otağa daxil olur. Bu ə, deməli doğrudurmu? Yanlışdımı? Bu olacaq. Wrong. 2 yenə wrong olacaq. Wrong. Mhm. 3 Bob is an English teacher in Thailand. Bob Taylandda ingilis müəlliməsidir. He is talking uh, to Camon, his student. O uh, deməli öz şagirddə olan Camonla danışır. Camon is a very clever student. Camon uh, çox uh, ağıllı şagirddir. Bob is touching his head. It is right or wrong. Deməli Bob onun başına toxunur. Bu yanlışdırmı, doğrudurmu? üçdə olacaq wrong, yəni yanlış. Deməli ə, buradan yazaq wrong. Deməli mən indi ə, yazdım bunların hamısına. İndi isə ə, deyim, üçüncücüsünü dedik wrong olacaq, yanlış. 4. Emir is the United Kingdom now. Əmir indi ə, deməli Birləşmiş Krallıqdadır. Uh, he wants uh, to buy some bread. Oh, uh, uh, ha, bread, but there is a queue. Um uh, uh, queue uh, queue uh, deməli in front of the shop. Uh, deməli ki o uh, çörək, uh, yəni biraz çörək almaq istəyir. Uh, lakin uh, deməli mağazanın qarşısında uh, növbə var. Um mm, he stands in uh, the queue. Sənd əl növbədə dayanır. Deməli he is uh, Bir saniyə mən oxuya bilmədim. Elə yazdımca. Um bir saniyə öz kitabıma baxıb uh, deyirəm. Deməli uh, hə baxın mən burada He is late for work, but he doesn't jump the queue. The queue. Deməli deyir ki, o ə, yəni işə iş üçün gec gecikib, lakin o ə, növbəni atlamır. It is right or wrong? Burada right olacaq, çünki doğrudur. 5. Nadir is at his Chinese friend's house. Deməli Nadir üçündə dostlarının evindədir. The dinner is over. The maleo, yani dinner axşam yeməyidir. Deməli, there is some food on Nadir's plate. Deməli, Nadirin qabında ə, bəzi biraz, yani yeməyi var. Is this right or əm, wrong? Bu olacaq right. 6 Julia is visiting her friend Emma. Demeli ıı, harada kalmıştım diye. Aha Julia, ıı, ıı, yani dostu Emmanı, Emma'ya baş baştakir. Emma is from the Netherlands. Emma, ıı, Nederlant'tandır. Emma and ıı, her family are eating bread with a knife and fork. Iı, Deməli, diyor ki ıı, Emma ve onun ailesi yemət çörəyi yeyəndə demə bıçaq və çənq bıçaq və çənqəllə yeyirlər çörəyi Julia says it is ə, not right. Deyir ki, Julia deyir ki, bu ə, doğru deyil. It is right or wrong to say that. Deyir ki, bu onun nədir? Doğrudur bu, yanlışdımı? Bu olacaq wrong. 5-ci sualmaya baxaq. Project Work uh, demeli prepare um, uh, presentation about a country you want to visit one day. Demeli deyir ki burada bir günlük mesajın gəzintiyə gidirsiniz. orada neler baş verir onun üç'ün hakkında yazırsınız. Uh, demeli cümlem demeli uh, bu da yine müstakil işte. Uh, bunu da uh, size veririm yani bunu da yazacaksınız. Deməli bu da olacaq evə. MS deyidəyik də baxaq. Demənlər nədir? Eee 1 e, spelling mistakes, spelling. Am e, bir saniyə. Aha. E, people in Singapore cannot chew gum. Burada e, bir saniyə mən birdən gəldim bunu. Aha ə edik insanlar burada Sinqapurda Yemillər, ə, yəni Çin əmillər saqqız. Burada ə, A hərfinin yerinə U olacaq. U hərfi, yəni qum, cu mu, tiu qum. 2 Yukon Tooth, people's have in Thailand. Burada torch sözünün ə, to O hərfinin yana o yazacağıq. U to u ç yazılacaq. 3 In China don't leave a lot of oh uh, a lot of food on your plate. Burada plate, plat olmayacaq. Axırında e hərfi plate. Belə bütün çalışmalarımızı bitirdik. Ümid edirəm ki, yaxşı bir videolar sizin üçün gələcək səhifədə, bölmədə ə qarşılaşacağıq yenə. Sağ olun, sağlamat qalın.